Salam əziz dördüncülər, hörmətli valideynlər. Dördüncü sinif KSQ, yəni kiçik summativ qiymətləndirmə 7 ilə qarşınızdayıq. Bunu bir çox izləyicilərim, yəni şagirdlərim məndən istəmişdi. Ona görə də sizinlə paylaşmağı özümə borc bildim. Birinci tapşırıqdan başlayırıq. Yazır ki, boşluqlara uyğun ədədləri yazın. 5 ballıq sualdır. Bir də yazır ki, 1 saat 15 dəqiqə neçə dəqiqədir? Bilirik ki, 1 saat 60 dəqiqədir. Üstünə də 15 dəqiqə gəldikdə 75 dəqiqə etmiş olacaq. Daha sonra B-yə baxırıq. 2 dəqiqə 5 saniyə neçə saniyədir? 1 dəqiqə 60 saniyədir. 2 dəqiqə 120, o da 5, 125 saniyə etmiş olacaq. 4 gün 2 saat neçə saatdır? Yəni, burada davamı bu tərəfdədir. Bilirik ki, 1 gün 24 saatdir. O zaman 4 gün 24-ü vurmuş olsaq 4-də 96 edəcək, o da 2 saat, edəcək 98 saat etmiş olacaq. 3-də 1 saat, 3-də 1 saat neçə dəqiqədir? 1 saat 60 dəqiqədir, 60-ın 3-də 1 hissəsi də 20 dəqiqə etmiş olacaq. Digərində 4-də 1 il neçə aydır? Biz bilirik ki, 1 il 12 aydır, 12-nin 4-də 1 hissəsi də 3 ay etmiş olacaq. 49 ay neçə il? Neçə aydır? Bilirik ki, hər 12 ay 1 ildir. 49-u 12-ə bölmüş olsaq, 4 tam il olacaq. Bir də 1 ayda artıq qalmış olacaq. Deməli, 4 il 1 aya bərabər olacaq. İkinci tapşırıqla davam edirik. Ya ki, çevirmələri yerinə yetirin. 2 metr bərabərdir neçə santimetr? 1 metr 100 santimetrdir. 2 metr də 200 santimetr etmiş olacaq. 5 kilometr neçə metrdir? 1 kilometr 1000-dir, 5 kilometr 5000 etmiş olacaq. Daha sonra 6 desimetr 10 santimetr neçə santimetrdir? 10 santimetr 10 santimetrdir, 6 desimetrdə 1 desimetr 10 santimetr olduğuna görə 6-nı vurmuş olsaq, ona 60, o da 10, 70 santimetr etmiş olacaq. 1 kilometr 45 santimetr neçə santimetrdir? Bilməliyik ki, 1 kilometr 100 min santimetrə bərabərdir. O da 45 olsa olacaq, 145 min santimetr etmiş olacaq. 7-də deyir ki, 35 santimetr 5 millimetr neçə millimetrdir? 1 santimetr 10-dur, yəni 10 millimetrdir. 35 edəcək 350, o da 5, 355 millimetr etmiş olacaq. 3 tam 2-də 1-dir. Yuxarıda da belə bir şey vardı mı? Tamları gözümdən qaçacaq deyə. Tamam. 3 tam 2-də 1 santimetr neçə millimetrdir? Bildiyimiz kimi 3 santimetri ilk öncə çevirməliyik. 1 santimetr 10 millimetrdir. 3 santimetr 30-dur. Bir də 2-də 1 santimetrdə, yəni 1 santimetrin yarısıdır. Yarısı da 5 millimetr etmiş olacaq. 30 o da 5 elədir. 35 millimetr etmiş olacaq. 3-ə baxırıq. 3-də yazır ki, hansı düzbucağının perimetrinin hesablanma qaydasıdır? P bərabərdir. A vurulsun, A vurulsun, A vurulsun, A vurulsuna. Yəni, 3 dəfə bir-birinə vurublar ki, bu da o deməkdir ki, bu perimetr deyil, bu həcmin hesablanmasıdır. B-yə baxırıq. P bərabərdir. A üstə gəl, B vurulsun 2. Əlbəttə ki, perimetri hesablamaq üçün eni ilə uzunluğun cəmini 2-yə vurmuş olur ki, doğru cavab da B variantında var. 4-də baxırıq. 4-də yazır ki, verilmiş kvadratın sahəsini tapın. Kvadratın tərəfi 5 cm isə sahəsini tapmaq üçün S bərabərdir. 5 vurulsun 5. Bu da bərabərdir. 25 kvadrat santimetr etmiş olacaq ki, doğru cavab da B variantında verilmişdir. 5-də yazır ki, 150 litr suyun 3-də 1 hissəsi 21 litrlik qablara boşaldı. Neçə qab lazım oldu? İlk öncə 150-nin 3-də 1 hissəsini tapmış olarıq ki, 150-ni 3-ə bölüb 1-ə vurmağımız lazımdır. 1-ə vurmasaq da olar. Bu da eləyəcək 50. Deməli, 50 litri 2 litrlik, 21, elə bildim ki, 1-dir bu. Xeyr, 2 litrlik. Ona görə də 50-ni də bölərik 2 litrlik qablara 25 qab dolmuş lazım olacaq ki, D variantı. 6-ya baxırıq. Yazır ki, eni 25 cm, uzunluğu 30 cm olan düzbucağın perimetrini tapın. Düzbucağın perimetrini tapmaq üçün eni ilə uzunluğun cəmini 2-yə vurmalıyıq. Yəni, 25 üstə gəl, P bərabərdir. 25 üstə gəl, 30 mötərizə içərisində vurulsun 2-yə. 25 ilə 30-u da topladıqda 55 etmiş olur. 55-i də 2-yə vursaq,
110 santimetr 70 olacaq. 7-yə baxırıq, yazır ki, 810 kilometr məsafəni 9 saata gedən maşının sürəti nə qədərdir? Sürəti tapmaq üçün gedilən yolu zamana bölmək lazımdır. Gedilən yol 810, zaman 9-dur. Bölmüş olaraq 9-a, bu da bərabərdir 90 kilometr saat etmiş olacaq. Tam qaydası ilə yazmaq istəsəniz, əslində belə olmalıdır. 810 kilometr bölünsün 9 saat. 810-u 9-a böləndə 90 eləyir. 9 yazdım. Kilometr saata bölmək, yəni nəticəsini kilometr bölünsün saat kimi də bu cür yazmış oluruq. Düzbucaqlı paralelepipedin həcmini tapın. Düzbucaqlı paralelepipedin həcmini tapmaq üçün eni, uzunluğu və hündürlüyü var. Üç ölçülüdür, bilirsiniz ki, fəza fiqurları. Ona görə də burada sonradan dəyişilib. Sanki bir şeyə baxaq ki, nə burada var. İndi biz hansı ölçünü ölçməyimiz lazımdır? Santimetr mi? Yoxsa məncə bu daha öncəki olub. Yəni burada daha sonradan yazılanı hesablamış olarıq. Eğer yani sizde yani ona göre hesab V bərabər həcmi V ilə işarə etmiş oluruq. V bərabərdir 12 vurulsun 9 vurulsun 4. 12-ni 9-a vuranda eləyəcək 108, 108-i də 4-ə vurmuş olsaq eləyəcək 432 kub santimetr. Yəni bu kub hardan gəlir? Əslində 12 siz yazarsınız 12 santimetr vurulsun 9 santimetr vurulsun 4 santimetr. Bu ədədləri bir-birinə vurduqdan sonra santimetri 3 dəfə bir-birinə vurduğumuza görə santimetr üstündə 3 yazırıq ki, bunu da biləsiniz. Burada santimetr yazıb, burada bir dənə ölçüdə metr yazılıb, 1 metr. Yəni 1 santimetr bunu da yerə götürməyimiz lazımdır. Ya da ki, hamısını metrlə hesablamamız lazımdır ki, bir qədər yanlışlıqlara yol veriblər burada. Bir qədər yanlışlıqlara yol verilib. Yəni hansı ölçü ilə ölçüldüyü, mən də indi baxıram buna. Ev yoxdur. Santimetr götürmüş olsaq 5 V bərabərdir. 1 santimetr vurulsun 5 santimetr vurulsun 14 santimetr. Bu da bərabərdir 70 kub santimetr 70 olacaq. Daha sonra burada da yəqin ki santimetrlə göstəribsə, bu da 4 santimetr götürmüş olaq bunu. Və bunu da hesablayanda əlbəttə yer olmayıb bu tərəfə düşüb. Biz buradan yazaq. 4 vurulsun, məncə 7-dir. Sonradan yazılanları yazırıq. Bu da 19. V bərabərdir. 4 santimetr daha yazmıram. Vurulsun 7 santimetr, vurulsun 19 santimetr. Əvvəlcə mən 7-ni 19-a vurmuş olacağım ki, bu da bərabərdir. 133 etmiş olacaq. Deməli 7-ni 10-a vuranda 70. O da 63, 133. 133-ü də 4-ə vursaq, eləyəcək 520, 532. 532 kub santimetr etmiş olacaq. Yenə də deyirəm, burada daha sonradan dəyişikliklər olub. Yəni, əgər əvvəlki ilə də hesablaya bilər, müəlliminiz hansı şəkildə desə, o zaman metr deyirsə, yəni daha öncəkilərindən hesablamalı olsanız, yəni ona görə hesablamış olarsınız. Daha sonra üçdə bir hissəsi dolu olan çəndə 300 litr su var. Tam dolması üçün çənə neçə litr su əlavə etmək lazımdır? Çəndə 300 litr su var və bu da çənin üçdə bir hissəsini təşkil etmiş olur ki, üçdə bir hissəsi 300 olan ədədi tapmaq istəyirsə, 300-ü normalda sürətə bölməliyik. Bu da 1 etmiş olur, 3-ə vurmuş olaraq bu da bərabərdir. 900 litr etmiş olacaq. Cavab 900 litr yazmış olarsınız. Yox, bağışlayın. 9 litr yazmalısınız. Çünki 9 litr su tutur. Tam dolu olması üçün əlavə etmək lazımdır soruşur. 9 litrdən də çıxmış olarsınız 300 litri. Çünki 300 litri var. Dolması üçün neçə litr lazımdır? Əlavə etmək lazımdır. 600 litr əlavə etmək lazım olacaq. Cavab 600 litr olacaq. Bir qədər danışdım, fikrimdən çıxmışdım. Ona baxır, yazı ki, cavablandırın 7 balla. Yazı sahəsi 36 kvadrat santimetrin kvadratın perimetri nə qədərdir?
Perimetrini tapmaq üçün kvadratın tərəfini bilməliyik. Biz isə sahəsini bilirik. Bilirik ki, sahə 36-dırsa, kvadratın tərəfləri bir-birinə bərabər olduğuna görə, deməli, tərəfi neçə olub? 6 olub. Çünki 6-nı 6-ya vurduqda, yəni belə deyək də, A vurulsun, A bərabərdir, 36 eləyirsə, onda A bərabərdir, tərəfi 6 olmuş olacaq, 6 sm olacaq. Bu səbəbdən də perimetrini tapmaq isə P də bərabərdir. 6 sm vurmuş olarıq 4-ə, bu da bərabərdir 24 sm etmiş olacaq ki, cavab 24 sm. 11-də yazır ki, onluq kəsirlərlə ifadə edin, 4 litr neçə millilitrdir? 4 litrin neçə millilitr olduğunu göstərir. Bunu onluq kəsirlərlə ifadə etmək bir qədər yanlış olacaq. Nəyə görə? Yəni, 4 litri millilitrlə ifadə etmək üçün millilitr olsaydı litrlə ifadə etmək üçün onluq kəsirlə ifadə etmiş olardıq ki, yəqin ki, burada yerləri səhv düşüb, müəllimləriniz də belə yazmış ola bilər ki, 4 millilitr neçə litrdir? Bu da eləyəcək, 1 litr 1000 millilitrdir, 0 tam 1000-də 4 etmiş olur. Yox, əgər sırf bu cür yazmaq istəyiriksə, bunu millilitrə çevirmiş olsaq, 4000 millilitr etmiş olacaq ki, yəni bu cür yazmağımız lazımdır. Yəni millilitr yazdım. Millilitr kimi, yəni bunun yerinə 400 yazmalısınız. Bunu bir dənə buradan pozum. Sırf əgər millilitrə çevirirəmsə, bunu onluq kəsirindən ifadə etmək üçün 4000 millilitr edəcək. Bunu da onluq kəsirindən yazmaq üçün 0 bunu yazsaq da onluq kəsirindən, yəni ehtiyac yoxdur. Ona görə də, yəni, yəqin ki, yanlışlıq var. 70 litr neçə millilitrdir? Bunu onluq kəsirindən ifadə etmək olmaz. Bu deyəcək, 70.000 millilitr etmiş olacaq. Bu, 3 tam 2-də 1 litr neçə millilitrdir? 3 tam 2-də 1 litr, 3 tam eləcək, 3000, 2-də 1-də 500, 3500 millilitr etmiş olar. 3000 millilitr neçə litrdir? Yəqin, burada yerlər səhv düşüb. Bilmirəm, bu məndə belədir. Burada 2-də 1 gəlib bura. Haradan gəlir bu 2-də 1? Yəni, mən ya da ki, bunun da 2-də 1. Burada 10-da 2 var. 10-da 2 litrdir yəqin. Tamam, 3000 millilitr litrlə ifadə etmiş olsaq, bu elə 3 litr idi. Bunu onluq kəsirlə ifadə etmək, yəni, belə deyək də, ehtiyac olmayacaq. 3 tam 10-da 0 kimi yazsaq, buna ehtiyac yoxdur bunu onluq kəsirlə. 25.000 millilitr, bu da eləcək 25 litr etmiş olacaq. 10 tam 10-da 2 litr, 10-da 2 litrdə, yəni biz bilirik ki, 1 litr 1000-dir, 1000-in 10-da 2 hissəsi 200 millilitr etmiş olacaq. Məncə burada sual verilib, amma yazan şəxs də çox güman ki, yəni biraz da əslində onluq kəsir haqqında məlumatı olmayan şəxs ola bilər. 12-yə baxırıq, yazır ki, işçi liftdə 1 tam 2-də 1 ton ağırlığı qaldıra bilir. İşçi lifti, işçi lifti 1 tam 2-də 1 litr ağırlığı qaldıra bilir. Bu liftdə kütləsi 80 kg olan ən çox neçə işçi minə bilər? Əlbəttə ki, ən çox neçə 1 tam 2-də 1 ton ağırlığı qaldıra bilirsə, o zaman 1 tam 2-də 1-i biz çevirmiş olsaq kilograma, 1 tam 2-də 1 ton bərabərdir 1500 kilogram etmiş olacaq. Və 1500 kilogramı, 1500-ü bölmüş olarıq 80-ə. Əlbəttə, burada qalıq qalırsa, qalığı artıq biz hesablamarıq. Çünki ən çox nə qədər qaldıra bilər? 15, yəni sıfırları buradan götürmüş olaq. 150. 15-i 8-ə bölsək, bir dəfə 7 qalır, 70-i də bölmüş olsaq, 8 dəfə, yəni bu da 18C variantı olacaq. Burada qalıq qalan hissə nəzərə alınmır. Normalda, yəni bölmüş olsaq, 18-dən %75 edəcək, səhv etmirəmsə. Amma qalıq, yəni tam 18 nəfər götürəcək. Artıq 19-cu adamı götürsə, bu zaman yəni ağırlıq 1 tam 2-də 1 tondan çox olacaq. Bunu götürə bilməyəcək. 13 yazır ki, cavablandırın. 1 kilogramın 4-də 1 hissəsi neçə qramdır? 1 kilogram 1000 qramdır və 1000 qramın 4-də 1 hissəsini tapmaq istəyir. 4-də 3 hissəsini tapmaq istəyir. 4-də bölüb 3-ə vurarıq. Bu da 750 qram etmiş olacaq.
2 tonun 5də 1 hissəsi neçə kiloqramdır? 2 ton 2000 kiloqram etmiş olur. Bunun da 5də 1 hissəsini tapmaq üçün 5-ə bölüb 1-ə vurmuş olarıq. Bu da eləcək 400 kiloqram etmiş olacaq. 3 litrin 6-da 5 hissəsi neçə millilitrdir? 3 litr 3000 millilitrdir. 3000-in də 6-da 5-ini tapmaq üçün 6-ya bölüb 5-ə vurmuş olarıq. Bu da bərabərdir 2500 millilitr etmiş olacaq. 14-cü tapşırığa baxırıq ki, şəkildəki fiqur eyni kvadratlardan ibarətdir. Kvadratın tərəfi 3 sm olarsa, həmin fiqurun perimetrini tapın. Fiqur vahid parçalardan ibarətdir və hər biri kvadratın tərəfinə, yəni 3 sm-ə bərabərdir. Biz də bu cür fiqurların perimetrini tapmaq üçün bir vahid parçanın uzunluğunu, vahid parçaların, yəni kənarında yerləşən vahid parçaların sayına vurmuş olarıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14 dənə var və 3-ü vurmuş olarıq, yəni 3 santimetri vurmuş olarıq 14-ə. Bu da bərabərdir 42 santimetr etmiş olacaq perimetri. P bərabərdir yaza bilərsiniz. 15-ə baxırıq. Yazır ki, motosikletçi 4 saata 160 km yol getdi. Sürəti motosikletçinin sürətindən 2 dəfə çox olan avtobus 3 saata neçə kilometr yol gedəcək? İlk öncə biz motosikletçinin sürətini tapmalıyıq. Ondan sonra bunu 2 dəfə artırmalıyıq. Bu səbəbdən də motosikletçinin getdiyi yolu 160-ı yolda olduğu zaman 4-ə bölmüş olsaq, sürəti olacaq 40 km saat etmiş olacaq. Yəni 1 saatdə 40 km gedəcək və sürəti motosikletçinin sürətindən 2 dəfə çoxdursa, o zaman 40 km saatı vurmuş olsaq 2 eləcək 80 km saat etmiş olacaq. Və bunun 3 saata getdiyi yolu tapmaq istəyiriksə, 80 km saatı, yəni gedilən yolu tapmaq üçün sürəti zamana vurmalıyıq. Bu da bərabərdir 240 km etmiş olacaq. Doğru cavab da B variantında var. Bundan sonra yoxdur. Bu qədər. Ümid edirəm ki, az da olsa yararlı oldu. Düzdür, biraz yanlışlıqlar var. Yəni 11-ci tapşırıqda. Bu da yəqin ki, müəlliminizin köməyindən düzəliş olunacaq. Yəni necə yazacağını bilsəydim. Yəni mən özüm olsaydım buna bir başqa şəkildə yazmış olardım. Çünki onluq kəsəni ifadə etmək üçün, məsələn, deyək ki, 400 ml götürəcəkdim və 400 ml litrlə ifadə etmək üçün onluq kəsr. Yəni belə yazardım. 400 ml bərabərdir onluq kəsrindən eləcə neçə 0,4 litr etmiş olacaq. Yəni bu şəkildə ifadə etmiş olardım. Bu qədər. Sağ olun. Bəyənməyi, kanala abunə olmağı unutmayın. Hər zaman sizin üçün ən gözəl paylaşımlar etməyə çalışacağam.